Abşeron rayonu ərazisində ağrı yol nəqliyyat hadisəsi baş verib. Məlumata görə Ford Transit markalı sərnişin mikroavtobusu Zil markalı yük avtomobilinə çırpılıb. Baş dövlət yol polis idarəsindən APA-ya verilən məlumata görə qəza Bakı-Sumqayıt yolunda baş verib. Məlumata görə Bakıdan Sumqayıta gedən mikroavtobusun sürücüsü yola çıxan piyadanı vurmamaq üçün manevr etmək istəyib. Nəticədə mikroavtobus Zir markalı yük maşınına çırpılıb. Dəhşətli qəzada ölənlərin sayı 5-ə çatıb. Səhiyyə Nazirliyindən Lentaza verilən məlumata görə 2 tələbə hadisə yerində, 3 nəfər isə xəstəxanada vəfat edib. Ölənlərdən 4-ü kişi, biri isə qızdır. Bildirilir ki, ölən tələbələr universitetin fizika və tarix fakültəsində oxuyurmuş. Qəzada ölən tələbələrin adları açıqlanıb. Bunlar 21 yaşlı İbrahim Quliyev, 21 yaşlı İbrahim Nəsirov və şəxsiyyəti hələ tam dəqiqləşdirilməmiş 18 yaşlı Rəşad adlı gəncdir. Onların üçü də hadisə yerində vəfat edib. Qəzada yaralanan şəxslərin sayının isə 17 nəfər olduğu bildirilir. Beep, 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 beep.